Verilənlərə nəzər salaq. Aşağıdakı üçbucaqda x-in qiyməti nəyə bərabərdir? Pifaqor teoremindən istifadə edə bilərik. Gördüyünüz kimi, bu iki tərəf bir-birinə bərabərdir. Deməli, bu bucaqlar da bərabər olmalıdır. Bu iki bucaq bərabərdir. Bu bucağı isə 90 dərəcə olduğundan, deməli bu bucaqlar 45-ə bərabərdir. Onlar bərabər bucaqlardır. 45-45, 45-45, 90 dərəcəli üç bucaqda hipotenüs qaydasını yada salın. Pifaqor teoremini tətbiq edək. Bu tərəfin kvadratı, yəni x kvadratı üstəgəl bu tərəfin kvadratı, üstəgəl x kvadratı, hipotenüsün kvadratına bərabərdir. 10 kvadratı bərabərdir 100, 2x kvadratı bərabərdir 100, x kvadratı bərabərdir 50. Hər iki tərəfi 2-yə böldük. Davam edək. X bərabərdir kök altında 50. Bu ifadəni sadələşdirə bilərik. Çalışaq. 50 bərabərdir 25 vur 2. Bu kök altında 25 vur kök altında 2-yə bərabərdir. Yəni 5 vur kök altında 2. B variantı. Davam edək. X nəyə bərabərdir? Bu 30, 60, 90 dərəcəli üç bucaqdır. Çünki 30 dərəcə, 90 dərəcə və bu bucağın cəmi 180 olmalıdır. Deməli, bu bucaq 60 dərəcədir. Burada başqa bir üç bucaq çəkək. 30, 60, 90 dərəcəli üç bucaq. Bu tərəf hipotenüsdür. Bu tərəf 30 dərəcəli bucaq qarşısında yerləşən tərəfdir. Ən qısa tərəfdir. Bu tərəf x-ə bərabər olarsa, deməli hipotenüs 2x-dir. Bunun səbəbini əvvəlki videolarda izah etmişdik. Digər tərəfin uzunluğunu tapmaq üçün Pifaqor teoremindən istifadə edə bilərik. Bir daha qeyd edək ki, hipotenüsün ən qısa tərəfin 2 qatına bərabərdir. Ən qısa tərəf nəyə bərabərdir? Ən qısa tərəf 30 dərəcəli bucaq qarşısındakı tərəfdir. Bu 7-yə bərabərdir. Deməli, hipotenüs bunun 2 qatına, yəni 14-ə bərabərdir. X-in qiymətini tapmaq üçün Pifaqor teoremindən istifadə edə bilərik. Düzbucaqlı üçbucaq xassəsinə əsasən 60 dərəcəli bucaq qarşısındakı tərəf, yəni orta uzunluqlu tərəf bu tərəfin kök altında 3 qatına bərabərdir. X bərabərdir kök altında 3 vur 7 yaxud x bərabərdir 7 vur kök altında 3. Bu xassəni bilməsəniz də olar. Pifaqor teoremindən istifadə edərək tərəfi tapa bilərik. 7 kvadratı bərabərdir 49. Üstəgəl x kvadratı hipotenüsün kvadratına bərabərdir. 14 kvadratı bərabərdir 196. Hər iki tərəfdən 49 çıxırıq. X kvadratı bərabərdir 147. X bərabərdir kök altında 147. 147 bərabərdir 49 vur 3. Kök altında 49 vur 3. Yəni kök altında 49 vur kök altında 3. Bu 7 kök altında 3-ə bərabərdir. Doğru cavabı tapdıq. 30, 60, 90 dərəcəli üçbucağın xassəsinə əsasən 60 dərəcəli bucaq qarşısındakı tərəf qısa tərəfin kök altında 3 qatına bərabərdir. Qısa tərəf isə hipotenüsün yarısına bərabərdir. Doğru cavabı tapdıq. Davam edək. Bir çevrə xaricinə kvadrat çəkilmişdir. Çevrənin sahəsinin kvadratın sahəsinə nisbəti nəyə bərabərdir? Çevrə və kvadratı çəkək. Mümkün qədər səliqəli çəkməyə çalışıram. Çevrənin sahəsinin kvadratın sahəsinə nisbəti nəyə bərabərdir? Bunun çevrənin mərkəzi olduğunu hesab edin. Bu radiusdur. Bunu R ilə ifadə edə bilərik. Kvadratın sahəsi nəyə bərabərdir? Bu radiusa bərabərdirsə, deməli bu da radiusa bərabərdir. Deməli bu kvadratın tərəflərindən biri 2R-ə bərabərdir. Bu tərəfdə həmçinin 2R-dir. Kvadratın bütün tərəfləri bərabərdir. Çevrənin sahəsinin kvadratın sahəsinə nisbətini tapmalıyıq. Kvadratın sahəsi 2R vur 2R-ə bərabərdir. Yəni 4R kvadratı. Çevrənin sahəsi isə πR kvadratına bərabərdir. Çevrənin sahə düsturunu bilirsiniz. Sürət və məxrəci R kvadratına bölürük. Cavabda pi böl 4 alınır. D variantı. Davam edək. AB və CD vətərləri E nöqtəsində kəsişir. Davam edək. AE bərabərdir 5, BE bərabərdir 12 olarsa, DE nəyə bərabərdir? CE bərabərdir 6, DE-nin uzunluğunu tapmalıyıq. Bunu ikisi ilə ifadə edək. Bu məsələni həll etmək üçün çevrə daxilinə çəkilən vətərlərin xassəsini yada salaq.
Bu xassəyə əsasən çevrə daxilindəki vətər kəsişdikdə iki fərqli parça formalaşır. Bir vətərin formalaşdırdığı parçaların hasili digər vətərin formalaşdırdığı parçaların hasilinə bərabərdir. 5/12 AB vətərinin parçalar hasili, yəni 5/12 digər vətərin formalaşdırdığı parçaların hasilinə bərabərdir. Yəni x/6 60 bərabərdir 6x. Hər iki tərəfi 6-ya bölürük. X bərabərdir 10. C variantı. RB çevrəyə toxunandır. Yəni bu xətt və çevrə cəmi bir nöqtədə kəsişir. Toxunan bu nöqtədə radiusu perpendikulyardır. Bu radiusdur. Çevrənin mərkəzi A nöqtəsindədir. Bu radiusdur. Bu xətt çevrə ilə B nöqtəsində kəsişir. Burada radiusu perpendikulyardır. BD diametrdir. A çevrənin mərkəzidir. CBR bucağının ölçüsünü tapmalıyıq. Bu bucağın nəyə bərabər olduğunu tapmalıyıq. Bucağın ölçüsünü tapmağa çalışaq. Bu xətt çevrəyə toxunandır. Bu nöqtədə radiusu perpendikulyardır. Bu bucaq 90 dərəcədir. Ölçüsünü tapmalı olduğumuz bucağı X adlandıraq. Bu bucaq və 25 dərəcəli bucaq birlikdə 90 dərəcə əmələ gətirir. Hər iki tərəfdən 25 çıxırıq. X bərabərdir 65 dərəcə. B variantı. Bu qədər.